vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Mən elə o sualı verəm sizə, niyə belədir? Ucuzlaşmışıq, zaur çünki, çox ucuzlaşmışıq, çox primitivləşmişik. Bunu elədilər, birincisi mən deyərdim, ona şərait yaradan, yaxşı televiziya işçilərindən qat-qat uzaq, məsəli, qlamurkalar, bildiyimiz özünü çöldə bayırda qoyan xanımcığazlar ki, oxumaq, mənim səsim vav, wow, bu belə, bu belə, sən kimsən? Ümumiyyətlə, bir dənə özün üçün, çünki yaxşı, mən bir günlük yoxumuram, axı, bir gün çıxdım və elişi yola verdim. Sən bilirsən, nə qədər insan bədbaxt edirsən zövqünü? Hara kimi geyəcəksən bununla, neynəmək istəyirsən ki? Dostlarımız da çağırır, mən beləm sevmirəm, mən istəyirəm gəlim, işıqlı pavilyonda oturum, iki dənə mahnı təqdim edeyim, biraz söhbət edeyim, danışım, amma sıxılıram, ürəyim bulanır. Yenə deyirəm, mən bu özündən razılıq deyil. Əgər mənə etsələr ki, biz o axını silsək, sən də onun içində gedirsən, onun da olsun Allah razıyam, mən birinci könüllərdənəm orada, əgər kimisə zövqünü korlamışamsa. Bugün də ürəyiniz bulanır? Çox bulanır. Sadəcə olaraq bu barışmaq deyil. Onlar vicdansızdır yəni, düşünürsünüz? Mən onlara vicdansız, sadəcə olaraq bizim vicdanımız sızıldı, mən bunu demək istəyirəm. Yəni, bir də danışanda demədin, siz nə istəyirsiniz, siz niyə zövrü körürsünüz, belə demədiniz, dedin, sən niyə körürsən? O sənlər çoxdur, qoy elə biz olsun, əyb yox, əgər o bir şeydirsə, onu eşitmək istəyirsə, mən siz də deyərəm. Yəni, yox, yəni elə bil, bir neçə insanı düşünüb beynində şuuraltı bunu qəbul edib sən dedin. Onu demək istəyirəm. Ola bilər, amma yenə deyirəm, o sənlər bir deyil, Zaur. Vallahi çoxdur. Yenə deyirəm, birdən deyərlər ki, bu özü kimdir ki, belə böyük-böyük danışır, belə özün özgüvənliyi, belə rahat, əzizlərim. Əgər bu sizi narahat edirsə, arxayın olun. Tamaşaçı edilən bir məfhum var, xalqı var, məsləhət olsa, əgər mən o zövqü körlamışamsa, mən də o zövq körlayanların içində olmuşamsa, mən sizin qabağınıza bayraq tutub geyəcəm. Qoy təmizlənsin efirlər. Yaxşı, görürsünüz qoy, onların içində. Heç kim öz ayranına tuş deməz, amma vicdansızlığımı özüm görsəm ki, mən burada vicdansız oldum, and olsun Allahımıza, günümüzə and olsun deyirəm, mən gedərəm. Bugünkü qonaqlar arasında zövqü körlayan ifalar var idi? Mən bugün gəlmək istəmirdim. Yox, gəlmək istəyirdim. Gəldim, sonra peşman oldum. İstəmirəm. Bugün? Bəli, bugün. İstəmirəm. Şəxsi kimin nə sualı varsa, kimin nə belə deyək də, o pretensiya edirlər ona. Nəsə bir iddiası varsa ki, sən niyə belə düdün, Allah'a şükür nömrəm də var, özüm də buradayam. Kimin nə şey olar, mən bir-bir deyərəm ki, izah edəyərəm ki, efir təkcə fonoqramma mahnı oxumaqdan ibarət deyil. Oyun Teymur müəllimdə gözəl dedi. Efir oturuşu da istəyir səninlə. Sənin ola bilər obyektivə baxışından da kimsə nəsə götürsün. Ola bilər aparıcı ilə münasibə. Bəli, biz burada demişik, gülmüşük, çünki adından məlum olduğu kimi bir şov proqramı. Burada danışığın şovsu da var, keçən dəfəki mövzudan. Amma yenə deyirəm, mən şəxsən əziyyət çəkirəm. Və indi anlayıram ki, böyük sənətkarlarımız niyə o dişini-dişinə yığıb, o sıxıb, sılvıyırlar qıraqda, əsəbdən zəncir çeynirlər, belə deyək də, el deyimi ilə. Sən, yəni, haradasa anlayırsan onlar niyyət kənara çəkilir? Anlayıram. Amma qınıyıram. Siz elə bilirsiniz ki, siz qırağa çəkilməklə, ustadlar sizdən gedir söhbət, siz elə bilirsiniz, siz qırağa çəkilməklə müəyyən yerdə ki, görünməlisiniz ki, bəziləri yerini bilsin. Siz elə bilirsiniz, o ilə təmiz qalırsınız, yox, sizin də günahınız var. Siz bugün qırağa çəkilmişsiniz ki, və yaxud baş qarışıb bəlkə də toylara, deyən mərimində hər əniz dolanışıqı var, belə də ruzuna Allah verir də, heç kim acından ölmür. Amma siz qırağa çəkilmişsiniz ki, meydan bax belə boş qalıb, səhnə belə boş qalıb. Siz gəlin, mən gedərəm, onun olsun Allaha gedərəm. Əgər mən bilsəm ki, o gəliş mənə xalqıma xidmət edəcək, monitorda, ekranda, evdə çay içəndə heç kim bu kim deyə çevirməyəcək və yaxud bilmirəmək. Kimləri deyirsiniz, Aydın bəy? Bu qədər cəsarətli danışırsınız, bu qədər doğru danışırsınız. Bəs kimlərdir zövqü körlüyənlər? Mən deyərdim ki, kişilərdən çox xanımlardır. Xanımlar? Bəli, kişilərdən kim? Çox xanımlardır. Kimlər? Bir üçünün dördün adını deyə bilərsiniz. Valla, bu cəsarətsizlik demək deyil ad çəkmiş. Sadəcə olaraq həya eləyirəm, abır eləyirəm. O adamın yəqin ki, bir arxasında olan kütləsindən utanıram.
ki, o əziyyətindən utanıram onun. Amma həqiqət həqiqətdir. Yaxşı, bu gün sizi gəlməyə peşman edən kimdir? Sən öz tərəfində düzsən. Mən də öz tərəfimdə düzəm. Amma həqiqət bir nəfər, yəni birdir. Həqiqət birdir. Bu gün məni... Burada olaraq... reklam fasiləsi zamanı bir iki adamın adını çəkdi. Söhbət onlardan gedir. Söhbət hamıdan gedir. Söhbət hamıdan gedir. Bəli. Mən bildiyimiz təsirə. Mən bir neçə insanların adını deyib, sonra oradan iki nəfərin adını çıxacağımı söylədim. Dedi ki, o iki nəfər belə çıxma, onlar da daxil. Ha? Oldu? Aqbın nava. Yəni, mənim boynumun borcu da öyrəm, mən evdə oturum ailəmlə və yaxud hansısa bir Azərbaycan ailəsinin borcu, vətəndaşının borcu deyil ki, sənin ailə problemləri efirə qalmayıb. Sənin kiməsə sözün var, telefon deyilən bir şey var ki, ha, mənə deyərsən, səndə baxı belə olub, əsaslı olub. O çıxır onun, nə bilim, giyimi, bu çıxır bunun... Yəni, biz doğrudan bu gündəyik, yəni. Yəni, Hasan ucuzlaşdığı belə, yəni... o ona atmaçıq atır, bir veriliş, o bu sədə ki, əybiyo, gələn veriliş də mən. Mənim ömrüm sən həyatıva həsr olunmalıdır, be, yəni. Niyə? Aydın sənə, bəs get-gedə bunun artdığını görürsünüz. Bəli. Tamam, bəs YouTube-da o zövq körüyən ifaçılar deyir sizə. Onlar mahnı bıraxdığı zaman... 50 milyon, 60 milyon olduğu zaman niyə Günel elə mahnılara müraciət eləməzsən? Axı bu adam düşünür ki, misal deyirəm. O düşün... insanlardan sonra, yenə deyirəm, sözümü yəqin ki, xanım qəribçiliyə salmaz. Günel burada indi X olaraq, yəni dinləç olaraq, olaraq çox Günellər çıxacaq. Çox Günellər çıxacaq, yenə deyirəm. İndi Allahına da burada bir məsəl üçün təbii ki, şans da var. Biz düşmənlərimizin, necə deyim, o süqutuna sevinib, dostlarımızın uğuruna sevinən adamlarıq. Amma bəzən görürsən ki, biz dostluğu gəlir işə qatmayaq, əgər bu bir işdirsə. Aydın bəy, bax indi bu, bu anda zəng gəlsə, misalsın Vəfa Şərifova zəng eləsə, və yaxud da Şəbnəm Tovuz zəng eləsə, və yaxud da Nəvim Türkan zəng eləsə ki, ay Aydın, kimdən danışırsan qardaş? At söylə, deyilə çıxa bilər ki, məndən danışırsan. Yox, özləri gözəl bilirlər kimdən. Kim özünü mənim danışdığım çərçivənin içində gördü? Kim özünə vicdanı ilə tək qalanda deyir ki, ay Allah, mən bu cəmaatı necə yola verirəm? Mən bu cəmaat... görürsən o danışıqların içində özünü? Valla görürsən deyəndə ki, belə bir söz deyim də. Ümumiyyətlə, bir sənət adamı olaraq, içim mən qarşıq. Gördüyümüz işlərin hər biri yaxşı ola bilməz. Biz yaxşı bilərik, amma sonda görərik ki, sən demə, mən yaxşı fikirləşirdim, yaxşı deyil. Yəni, zövq körüyən mahnılarında olur. Bir də, mən birincisi, bir meyxanadiyan olaraq, mən məsəl üçün mahnı da oxusam, yəni, sonucda bildirirəm ki, mən meyxanadiyanəm. Məsələn, Allah Nizami Rəmziyə rəhmət eləsin. Nizami Rəmzini hamı meyxan deyən kimi qəbul elədi, meyxan deyən kimi yaşadı, meyxan deyən kimi dünyasını dəyişdi, Allah rəhmət eləsin. Amma Azərbaycan musiqisində böyük işlər gördü. Böyük işlər gördü ki... Yox, mən deyəm, bu sözlər sizə aid yoxsa yox, ya deməsi, ya yox deməsi. Yox, bir dəqiqə deyəm. Çünki reklama çıxmalıyır. Reklama çıxacaqsa, reklamdan sonra fikrimi bildirəm. Aiddir yoxsa yox? Mən özümə hər sözü götürə bilmərəm ki. Tamam. Günel xanım, Aydın Sahinin danışdıqları sizə aid olduğunu düşünürsünüz yoxsa yox? Götürmürsünüz yəni. Mən götürmürəm, xeyir. Amma Günel xanım nəsə biraz gərgin. Çünki mən zövqü çorlayan mahnılar... Günel indi təzə-təzə çıxır da. Əslində Aydın demək istəyir ki, illərdir ortalıqda 5-6 ildir meydan sulayan adamlar var. Mən hər gün efirdə deyiləm. O cür mahnılarım da yoxdur. Kiminsə zövqünü çorlayan. Oxuduğum mahnılar da bəstəkar mahnısı tanımış adamlardan aldığım mahnılardır. Tamam. Günah xanım gərgindir. Gərginəm, bəli. Aydın sahə çox nə dedisə hamısını dəqiq dedi, düz dedi. Düz özümü görmürəm. Məncə sizə bir söz deyim, hətta Aydın Sahinin bu sözləri ünvanladığı adamlar belə dönüb bu dəqiqə efirdə baxıb deyir ki, şunun oğlu düz danışır da.
Yox, yox. Çox qəribə bu şey var burada. Amma mən danışır deyir isə, Günay xanım, düz danışır deyir isə, Aydın Sani deyir ki, mən bugün bu veylişə gəlməyimə peşman olub. Ola bilər, ola bilər. Xanaya görə mi peşman olub, Günələ görə mi, Günaya görə mi, niyə görə bilər? Onu gəlin, qısa bir fasilədən sonra bilərik. Niyə gedəsən ki, qardaş? Yox, sıxıldım biləsən, onsun gedmək istəyirəm. Sıxıldın? Hə, sıxıldım. Kim səni sıxdı? Mən özüm bilirəm, Allahım bilir, və səlam da. Gedmək lazımdır. Yəni, Tərlanla münasibət yaxşı? Yox, burada yenidirəm, şəxs olaraq xanım, Tərlan, iki gözəl xanımız, məsələ odur. Ümumiyyətlə, gedmək yaxşı olar. Aydın Sani, o qədər cəsarətli danışdınız. Bir qalx ayağa danışdınız. Bayaqki danışıqlarınızın içində, mən xanımam, əyləşə bilərəm bəylə danışarkən. Bayaqki danışıqlarınızın içində Tərlan Nurxanı var idi, tam səmimi. Yox, yox, ümumiyyətlə, yenə edirəm, burada mən şəxs olaraq ad seçsəm, Tərlan mənim... Yox, mən burdan danışıram. Tərlan mən dünən tanımamışam, Tərlan mənim 20 illik dostumdur. Sənətini qoyuraq qırağa, mən öz sənətimi qoyuram. Kişiylə çörək də kəsmişik. Məclisdə də olmuşuq. Biz ondan danışmırıq, zövk yorulamaqdan danışmırıq. Yox, zövk yorulamaqdan yox, yenə edirəm. Mən burada durub tipaj olaraq bir-bir heç kimi göstərəmək. Biz bugün burada dediniz ki, gəlməyimə peşman oldum. Zaur, necəsən? Yox, Aydın Sayın, gəlməyinə kim peşman elədi? Mənə doğrudan da ilk dəfədir ki, ilk dəfədir ki, görürəm ki, Aydın Sani verilişdən çıxıb getmək istəyir. Son yarım saatdir, bəlkə qalasan. Geçsən, bax, yaxşı olar. Sən mən biləcəm. Bəlkə Tərlan, sən deyəsən. Yox, yox, gəlin bunu dramatikləşdirməyək. Əgər ürəyə gedmək istəyirsə, yəni, bəlkə... Öpürəm, hə, o bilir. Belə məsləhət bilir. Yox, bəs Tərlan Doğxanını çörək kəsmişik, dostuq, onun oğlu verilişdən durub getmək, ona qarşı hərmətsizlik deyil. Yox, onun hərmətsizlik deyil. Yox, yox, o mənə hərmətsizlik eləməz. Bir dən, yox, söz deyiləm. Getməyini bizə, nə bilim, gün elə, Cunaya, Tərlana aidiyyat yox. Amma məncə var. Mən içində deməyəcəyəm, sən çox ad çəkdün. Məncə var. ATV kanalını çox sevirəm, sizləri sevirəm. Gedməyim də məsləhətdir, sağ olun. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.